Xəbər verdiyimiz kimi Cəlilabadda 2013-cü il təvəllüdlü Zəhra Salih qızı Niftiyeva tut yemək üçün ağaca çıxıb və onu elektrik cərəyanı vurub. Azyaşlı xəstəxanaya çatdırılsa da təəssüf ki, onun həyatını xilas etmək mümkün olmayıb. Hadisə rayonun Günəşli kəndində baş verib. Günəşli kənd orta məktəbinin direktoru Elçin Abbasov Baku Post azı açıqlamasında Zəhranın dərs vaxtı deyil, axşam saatlarında dünyasını dəyişdiyini bildirib. Bizdə dərslər 14:00-da başa çatır. Hadisə axşam saat 18-19 arası baş verib. Zəhra məktəbimizdə əkiz qardaşı ilə bir sinifdə oxuyurdu. 5-ci sinif şagirdi idi. Çox tərbiyəli, dərsə davamiyyətli şagirdi idi. Biz onun acı xəbərini dünən aldıq və dərhal evinə yollandıq. Zəhranın dəfin mərasimində iştirak etdik. Məktəb kollektivi də hadisədən dərin sarsıntı keçirib. Allah ailəsinə səbir versin. Çox böyük faciədir.